Hər vaxtınız xeyirli olsun əziz izləyicilərimiz. Sizlərlə mart ayında bürclərin nələrin gözlədiyini bölüşəcəyik. Mart ayı bu il həm daxili oyanış, həm də praktik qərarlar dövrü kimi xarakterizə olunur. Planet hərəkətlərinə əsaslanan beynəlxalq astroloji təhlillərdə ayın ilk yarısında ünsiyyət və planlama mövzularında ləngimə, ikinci yarısında isə aydınlaşma və irəliləyiş enerjisi vurğulanır. Bu səbəbdən mart ayı analiz et, düzəlt və sonra hərəkətə keç mesajı verir. Missiyaz yeni ayda bürclərin nələrin gözlədiyini araşdırıb. Qoçlar üçün karyera və şəxsi təşəbbüs ön plandadır. İş mühitində yeni məsuliyyət və ya layihə təklifi ala bilərsiniz. Tələsik qərar verməyə əvəzinə plan qurmaq daha faydalı olacaq. Ayın sonuna doğru enerjiniz yüksəlir və yarımçıq qalan işləri tamamlamaq üçün motivasiya artır. Buğalar üçün maliyyə məsələləri əsas mövzudur. Büdcə planlaması, əlavə gəlir imkanları və ya investisiya qərarları gündəmə gələ bilər. Riskli addımlar atmaq əvəzinə sabit və düşünülmüş seçimlər daha uğurlu görünür. Şəxsi münasibətlərdə isə açıq ünsiyyət olduqca vacibdir. Əkizlər üçün sosial çevrə və ünsiyyət aktivləşir. Yeni tanışlıqlar və əməkdaşlıqlar mümkündür. Lakin anlaşılmazlıqlara qarşı diqqətli olun. Yazışma və sənədlərdə səhvə yol verməmək üçün detallara fikir vermək önəmlidir. Ayın sonu daha rahat və axıcı keçə bilər. Xərçənglər üçün karyera və uzun müddətli planlar gündəmdədir. Rəhbərliklə söhbətlər və ya vəzifə dəyişiklikləri ola bilər. Emosional qərarları biraz gecikdirmək sizin üçün daha faydalıdır. Ailə ilə bağlı məsuliyyətlər də arta bilər. Şiirlər üçün yaradıcılıq və özünü ifadə etmə enerjisi olduqca yüksəlir. Sosial mühitdə diqqət mərkəzində ola bilərsiniz. Yeni layihə, təqdimat və ya ictimai çıxış üçün uyğun zamandır. Sevgi həyatında isə daha açıq və səmimi olmaq olduqca faydalıdır. Qız bürcləri üçün daxili nizam və sağlamlıq mövzuları ön plana çıxır. Gündəlik rejimi dəyişmək, plan qurmaq və köhnə vərdişləri gözdən keçirmək üçün münasib dövrdür. İş mühitində detallara diqqət yetirmək sizi ön plana çıxara bilər. Tərəzilər, münasibətlər və tərəfdaşlıq sahəsində bu ay olduqca aktivdirlər. Yeni tanışlıq və ya mövcud münasibətdə ciddi söhbətlər mümkündür. Balansı qorumaq və emosional reaksiyalara nəzarət etmək olduqca vacibdir. Hüquqi və müqavilə məsələlərində diqqətli olun. Əqrəblər üçün iş və gündəlik həyat tempində artım ola bilər. Yeni vəzifə və ya əlavə məsuliyyətlər mümkündür. Sağlamlıqla bağlı profilaktik addımlar atmaq üçün uyğun zamandır. Maliyyə sahəsində isə gizli xərclərə diqqət edin. Ox atanlar, yeni ideyalar və planlar sizi hərəkətə keçirə bilər. Təhsil, səyahət və ya şəxsi inkişafla bağlı qərarlar gündəmə gələ bilər. Romantik münasibətlərdə isə emosional canlanma mümkündür. Oğlaqlar üçün bu ay ev və ailə mövzuları əsas istiqamətdir. Köç, təmir və ya ailə daxilində vacib qərarlar ola bilər. İş sahəsində isə səbirli strategiya sizə üstünlük qazandıra bilər. Dolçalar üçün ünsiyyət, qısa səfərlər və məlumat axını güclənir. Yeni layihə və media ilə bağlı işlər aktiv ola bilər. Düşünmədən deyilən sözlər anlaşılmazlıq yarada bilər. Buna görə də ifadə tərzinə diqqət edin. Balıqlar üçün maddi sabitlik və özünə dəyər ön plana çıxır. Gəlir mənbələrini artırmaq və xərcləri nizamlamaq üçün uyğun zamandır. Eyni zamanda intuisiya olduqca güclüdür. Amma qərarları yalnız hisslərə deyil, faktlara əsaslandırmaq daha doğru olardı. Ümumilikdə mart ayı əvvəlində daha ehtiyatlı, sonuna doğru isə daha aktiv enerji vəd edir. Hər bürc üçün əsas tövsiyə planlı hərəkət, açıq ünsiyyət və emosional tarazlıqdır. Hər birinizə uğur dolu bir ay diləyirik.